Hoş gelmişsiniz. Hoş gününüz olsun. Fatih Bey, ilkin olarak ile Astana zirvesinden başlayaq, yani Şanxay Əməkdaşlıq Təşkilatının dövlət başçıları zirvesinden başlayaq ki, bu belə bir möhtəbər bir tədbirə Azərbaycan Prezidenti İlham Əliyevin növbəti dəfə dəvət olunması bundan öncə Səmərqənddə keçirilmişdi və yenidən böyük bir platforma bizə təqdim olunması, önəmli mesajların verilməsi baxımından necə qiymətləndirirsiniz? Çox mühüm bir platformadır. Yəni bu sözsüz, bu burada iştirak edən dövlətlərin ümumi məcmu, ümumdaxili məhsulu, burada yaşayan insanların sayı və eləcə də bu ölkələrin dünyanın siyasi və iqtisadi çəkisində rolunun artması çox mühüm rol oynayır. Biz uzun müddət, xüsusilə 90-cı illərdən sonra dünyaya avrosentrik, qərbsentrik gözlə baxmağa bizə belə təlqin eləyiblər, belə baxmışıq. Dünya dəyişir. Soyuq müharibədən sonra çox mühüm hadisələr baş verdi. Son bu xüsusilə 10-15 il ərzində geosiyasi proseslər, geoiqtisadi proseslər sürətlə inkişaf eləyir və bu güc mərkəzi dünyanın siyasi və iqtisadi, əvvəl iqtisadi epicentri, onun arxasınca isə siyasi epicentri yenidən şərqə sürüşür, yenidən şərqə qayıdır. Bununla bağlı elə qərb ekspertlərinin, amerikalı ekspertlərinin yazılarına biz baxsaq, onlar, misal üçün Fərid Zəkəriyyənin Post American World əsərində göstərirdi ki, bu 500 illik artıq qərbin dominantlığı bu artıq qürubuna doğru gedir. Yəni bu biz bütün geosiyasi prosesləri gərək bu prizmadan analiz eləyək və Azərbaycan da bir dövlət kimi, müstəqil dövlət kimi sağ qalıb, yaşayıb, inkişaf etmək istəyirsə bunu, bütün bu prosesləri yaxından nəzərdən keçirməlidir və klişelərə yapışılıb qalmaq lazım deyil və yeni geosiyasi reallıqlara həmişə ayaq uydurmaq lazımdır. Ayaq uydurmaq lazımdır.